show biznes haberlerinden sonra yaxın geleceğim bilmirəm şovusunda olacaq, biznesində olacaq, ama mütləq ki yaxın gələcəkdə çox sayılı tamaşaçılar karşısında olacaq, parlayacaq. Bir yeni yetməsini sizə təqdim edəcək. Artıq o bugündən tanınır, bugündən parlayır və ümid edirik ki onun o günəşi daha da çox şəfəq saçacaq. Cavid Hüseynzadə, əziz dostlar, bizim qonağımız olacaq. Gənc istedad artık internet uzlarından birinə çevrilib. Qonağımız var. Qonağımız var. Cavid, hoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Musiqili insanları studiyamızda görməkdən daha bir məmnunluq. Necə gelir işler? Siz bizim efirdə bir iki il önce qonaq olmuşsunuz. O vaxt dediğiniz, planlaşdırdığınız arzular var idi, planlar var idi. Necə oldu? Nəyi reallaşdırdınız? Nəyin astanasındasınız? O vaxtdan bu vaxta neler dəyişdi Cavid? O vaxtdan bu vaxta əlbəttə sosial şəbəkədə kütləm daha da artdı. Yəni izləyici sayısım daha da artdı. YouTube'da izləməm daha da artdı. Hal-hazırda səsim keçiş dövründə olduğu üçün yəni hələ ki arzularımı planları biraz qabağa çəkmişəm, yəni indi hal-hazırda səsimi sadəcə qoruyuram. Necə qoruyursunuz səsinizi? Bu keçiş dövründə ən çox nələrə diqqət edirsiniz? Ən çox yəni soyuq bir şey içməmək, ondan sonra zildən oxumamaq, yəni əsəbləşməmək, yəni bunlar hamısı çox önəmlidir. Əsəbləşməmək əsasında odur. İzləyicilərim də dediniz ki artdı. Sosial şəbəkələrdə bu gün nə qədər izləyiciniz var? 81 min. Instagramdadır 81 min. 81 min? Bəli. Aha. YouTube'da 88 min. Digər sosial şəbəkələrdə TikTok vs. orada da 40 min. Rekord izləməniz nə qədər olub? 1 milyon 100 min olub. Hansı mahnınıza, ifanıza? Qabağlar həyat nə maraqlıydı o mahnı. Siz Qazaqdansınız, səhv etmirəmsə. Ümumiyyətlə, Qazaqda bu sözə, musiqiyə, sənətə həvəs bir başqadır. Bəli. Amma sizin o sənət yolunuz hardan başladı, necə başladı? Bizdə bu, yəni belə oxumaq, səs olmaq gendən gələn bir şeydir, yəni tək məndə deyil. Yəni bir çox insanda bizim nəsildə yəni səs vardı, yəni oxuyan olub əvvəldən. Zaman çərçivəsində insanın fikirləri dəyişir. Məsələn, bizdə də dəyişir. Əminəm ki, sizdə də dəyişib. Əvvəllər xanəndə olmaq istəyirdiniz, yəni musiqiçi olmaq istəyirdiniz. İndi necə? Bu artıq şaxələnibmi? Siz pop mu, rock mu, yoxsa... Yox, sadəcə xanəndəliyəm. Xanəndə, yəni eyni fikirdə qalırsınız. Bəli, bəli. Davam edəcəksiniz. Bəs deyək ki... Maraqlı deyə, gitara sinəsində deyir xanəndəlik. Nətər olur o? Bunu sadəcə hobbi kimi istifadə edirəm. Yəni, nə qədər çox bir şey bilsəm, o qədər yaxşıdır. Amma... Yəni. Təhsil olaraq xanəndəlik üzrə bəli, bəli. Təhsil alırsınız. Bəs Cavid, bu gündəm məsələləri var, gündəmin nəbzini tutmaq, yəni bəzən tamam fərqli janrda ifa edib o kütləni saxlaya bilmək. Bundan istifadə edəcəksinizmi? Düşünürsünüzmü? Çünki Instagramda elədi ki, Instagram, YouTube daha çox ara mahnılara belə önəm verirlər. Yəni belə yəni siz belə muğam çəkib paylaşsanız, yəni onu o birisi qədər sevməyəcəklər, sevilməyəcək o qədər başırsınız da. Yəni ara mahnıları daha çox sevilir sosial şəbəkədə. Siz 13 yaşınızda deyəsən belə tanınmağa başladınız. O vaxtdan bu vaxta qədər öz balaca məşhurluq həyatınızı yaşayırsınız. Eşitdiyiniz ən gözəl iltifat nə olub sizə bu vaxta qədər? İndi bu neçə minlik izləyicilərinizin adını çəkdi. Yazılan iltifat ola bilər, sizə həyatda deyilə bilən iltifat ola bilər. Nə sizin belə başınızı dumanlandırıb ki, mən ulduzam. Mən ulduzam. Yəni video paylaşanda altına yazırlar ki, gələcəyin xalq artisti məsəl üçün. Yəni o məni daha da belə həvəsləndirir. Bəli. Amma gələcək demişkən, nədir sizin gələcək ilə bağlı əsas hədəfiniz? Yəni belə bir ailə ideyanız varmı ki, ona doğru siz mətin addımlarla irəliləyirsiniz? Əsas hədəfim təzəlcə mən ingilis dilində də mahnılar öyrənməyə başlamışam. Yəni Amerikaya da getmək planım var mənim. Orada qastrolları deyəsən. Artıq düşünürsünüz? Bəli. özünüzdə bəstə, musiqi var mı bu istedadlar? Yəni deyirsiniz ki, hələ ki yəni bəstələyə bilmirəm mahnılar, amma inşallah o da olacaq. Aha. Ən böyük sizin dəstəkçiniz kimdir? Atam. Bu yolda mən ən çox kömək edən atam oldu. Mən bir dəfə sizin bir açıqlamanızı eşitmişdim, harada yadımda deyil. Demişdiniz ki, yeni-yeni videolarımı paylaşanda çox izləmə gəlmirdi. Amma bir sabah yuxudan qalxdım, bəli. Gördüm ki, mənim 2000 izlənən videom olub, 10.000, 4.000 izlənən videom olub, 40.000. O gecə nə baş vermişdi ki, o qısa müddətdə nə baş verir ki, sizin birdən-birə izlənmə sayınız belə çoxaldı, artdı? Mənim bibim oğlu var, Seymur Məmmədov. Yəqin ki, çoxsu tanıyır, yəni veriliş izləyənlərini çoxsu tanıyır. Mən Instagrama yeni başlayanda artıq Seymurun yəni kifayət qədər izləyicisi var idi Instagramda. Mən ondan xahiş elədim ki, yəni mənim videomu paylaş, mən də yəni musiqi
tərəfə keçmək istəyirəm də. Yəni mən də müğənni olmaq istəyirəm. O da sənətə gəlmək istəyirəm. O da mənim bu fikrimə yəni hörmətlə yanaşdı. Sağ olsun Xaşimi yerə salmayıb paylaşdı videomu. Və axşam yatdım, sabah qalxdım, gördüm ki, xeyli irəliləyiş var Instagramda. Bəs sizin bəyəndiyiniz, davamlı dinlədiyiniz, ondan ilham, zövq aldığınız musiqiçi də ola bilər, janr da ola bilər, fərqi yoxdur. Cavab hansına vermək istəsəz, buyurun. Kim var? Ən çox bəyəndiyim Alim Qasmalıdır. Onun mahnılarına çox qulaq asıram. Ondan sonra kim? Eyüb Yaqubova qulaq asıram. Xoşum gəlir onunla. Bizdə olan məlumata görə siz bizim 2020-2021-ci il musiqi aləminin ən gözəl, ən şərəfli trendinə çevrilən Xudayarın ifasında sevib bir başqa sevdiyimiz Vətən Gözəldir ifa edəcəksiniz. Və elə bu mahnıyla da biz efirimizi, bugünkü görüşümüzü tamamlayacaq. Amma biz yaradıcılığınızı izləyirik, sizi sevirik, dəstəkləyirik və o ifanı eşitək sonra birgə tamaşaçılarla sağollaşarıq. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Dumanlı dağların başında durdum, dumandan özümə bir xeymə qurdum. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında dastana döndüm, dastana döndüm. Keçdi xəyalımdan öz gözəl yurdum, dumanlar başında dastana döndüm, dastana döndüm. Xəzər dənizi tək eşqinlə coşduyum, xülyalar içində sanki bir huşdum. Xəzər dənizi tək eşqinlə coşduyum, xülyalar içində sanki bir huşdum. Vətən arzusuyla nəğmələr qoşdum, təbiətdə mənə heyran göründü, heyran göründü. Vətən arzusuyla nəğmələr qoşdum, təbiətdə mənə heyran göründü, heyran göründü. Könüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeyrə qəzələ. Könüllər cəlb edən bu xoş mənzərə, şövqümü artırdı şeyrə qəzələ. Çarpdıqca vətənim elim nəzərə, təbiətdə mənə heyran göründü, heyran göründü. Çarpdıqca vətənim elim nəzərə, təbiətdə mənə heyran göründü, heyran göründü. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün laləzar vətən yaxşıdır. Deyirlər bülbülə çəmən yaxşıdır, insan üçün laləzar vətən yaxşıdır. Vahid sorma nədən vətən yaxşıdır, adı gəlcək könlüm xəndan göründü, xəndan göründü. Vahid sorma nədən vətən yaxşıdır, adı gəlcək könlüm xəndan göründü, xəndan göründü. Yar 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 ayar yar mane mane mane. İstəsəm yar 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 könlüm kimi ey zülfün pərişan olmasın. Ol qədər cövr etmənə, ah etmə imkanın olmasın, ey, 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 ey. Dərd
dərdli eşqi qəsdi cayan etdim səmən həm şakərə İstərəm cismimdə dərd olsun dəxi can olmasın ay aman ah canım ey vahid sorma nədən vətən yaxşıdır adı gəlcək könlüm xəndan göründü dastana döndü Səbit, çox təşəkkür edirik. Dastana dönən igidləri o qədər qəşəng tərənnüm etdin ki, çox özür istəyirəm. Cavidin həm də nəzərə alaq ki, səsinin keçid dövrüdür. Yəqin ki, onu internetdə izləyən, onun izləyicisi olan, onu tanıyan tamaşaçılar Cavidin yaxın bir keçmiş öncəki səsini çox gözəl xatırlayır və o çoxları da bilir ki, keçid dövründə maksimum səsi qorumaq lazımdır. Zillərə qətiyyən deyil qalxmaq, baxmaq belə lazım deyil. Bu keçid dövründən də uğurla keçməyi və yenidən o gözəl səsini əldə etməyi, dilədiyin zirvələri də fəth etməyi diləyirik. Təşəkkür edirik gəldiyinə görə. Cavid Hüseynzadə bizimlə idi, əziz dostlar.